44 günlük vətən müharibəmizdə əldə etdiyimiz böyük qələbə fədakar vətən oğullarının əzminin nəticəsidir. Bu böyük savaşda bir çox oğullarımız vətən torpaqlarının azadlığa qovuşması üçün canlarını fəda etdi. Onlardan biri də Qubanın 2-ci Nügəri kənd sakini Enulla Lətifovdur. 2001-ci il təvəllüdlü Enulla Lətifov bir çox xüsusiyyətləri ilə yanaşı, arzuları ilə də seçilib əmi yaşıdlarından. Hələ kiçik yaşlarından hərbiçi olmaq istəyib. Milli qəhrəman Mübariz İbrahimovu özünə ideal seçən Enullanın ən böyük arzusu torpaqlarımızı düşməndən azad etmək və bu yolda şəhidlik zirvəsinə yüksəlmək olub. İnşallah biz Azərbaycan əsgəri kimi onların qanını yerdə qoymayacağıq. Ona görə söz verir. İşğal altında torpaqlarımızı azad edəcəyik. Uşaqlıqdan 5 yaşından əsgərlik sevirəm. Mənə dedi ki, nənə gid mənə üç əsgər paltarı getir. Gittim, getirdim bunu üç əsgər paltarı. Tapancamı da aldı da, aldım getirdim tapancasını da. Çektirdim şəklində, tapancasını da verdim, sevindi. Bir xeyli keçdi də, bir 10 yaşa gəldi. Dedi ki, mən nənə mübariz olacağım. Öz arzusuna çatır. Mən arzularım beynində qalsa da, onun arzusuna çatır. Yanlı yoldaşları dedi ki, anam dedi ki, Valideynlərimə deyərsiniz, atama, anama halallıq versin. Oğlanları şəhid olun. Bir də qayıtıb təzən birə dedi ki, anama deyərsiniz ki, anam bilir şəhidliyi nədir. Ona görə də mən bilirəm deyə, ona görə heç bir söz deyə bilmirəm. Fəxr eləyirəm balamla. Torpaqlarımızı mənfur düşməndən azad edərək ən ali zirvəyə yüksələn Enulla Lətifovun döyüş yolu Füzuli və Cəbrayıl rayonlarından keçib. Müharibə zamanı yaralansa da müalicə almaqdan imtina edən, vətən savaşında yoldaşlarından ayrılmayan qəhrəman əskər Xocavənd uğrunda gedən döyüşdə şəhid olub. Füzulini alandan sonra bizlə danışdı, dedi ki, Füzuli almışıq. Ancaq biz yox, alıblar, dedi. Yəni bizim yanımızdakilər, yəni özü elə bir ruzə verirdi ki, biz bilmiyək də bunun döyüşdə deyil. Füzuli alandan sonra bu Cəbrayildə iştirak elədilər. Cəbrayil alınmasında da iştirak elədilər. Xocavənd döyüşlərində də ki, özü də canfəşanlı olub, düşmən tərəfindən, yağı düşmən tərəfindən mərmi atılıb. Mərmi nəticəsində bunlar həlak olublar. Lətifovlar ailəsinin tək oğlu övladı olan Enulla ilə indi bütün Elova qürur duyur. Ən çox da şəhidin bacıları. Şəhid bacısı kimi qardaşımla qürur duyuram. Qardaşım və qardaşım kimi gənclər 2020-ci ildə tarix yazdılar. Onlar hamısı bizim qardaşımız kimidir, qardaşım kimi. Onlar da qürur duyurub. Allahdan şəhidlərimizə rəhmət edirəm. Nə deyim? Qardaşımın arzusu idi şəhid olmaq. 19 illik həyatı boyunca müqəddəs amalla yaşayan Enulla Lətifovun bugün artıq arzusu gerçəkləşib. Düşməndən qisasımız alınaraq vətən torpaqları azadlığa qovuşub. Enulla isə şəhidlik zirvəsindədir.